Əsl adı Vladimir Petroviç Babuşkin olan Vasya Brilliant SSR-dəki kriminal dünyanın Allahı kimi qəbul olunub. Vasya Brilliantın tazlandırdıqları arasında Azərbaycanlı kriminal avtoritet Bəxtiyar Ağababa oğlu Kərimov da olub. Müxtəlif məhkəmələrdə üst-üstə haqqında 90 il hökum oxunan Vladimir Petroviç Babuşkin 19 mart 1928-ci ildə Həştarxanda dünyaya göz açıb. İkinci Dünya müharibəsi başa çatandan sonra Həştarxanda bir tikə çörək tapmaq məqsədi ilə vağzal və bazarlarda vargal edən acyalavac avaraların arasında Vasya Brilliant olub. Bu ad sakinləri qulaq dərmanından çıxmış qoca və təcrübəli cinayətkarlar öz himayəsinə götürürdü. Stariklər bu cavanlara kriminal aləmin qaydalarını öyrədirdilər. O zamanlar cibgirlər kriminal aləmin aristokratları sayılırdı. Təbii ki, Vasya da istisna deyildi. O böyüklərin danışdıqlarını süngər kimi içinə çəkirdi. Vasya kriminal aləmlə bağlılığı olan hər şey maraqlı idi. 40-cı illərin sonunda Vasya cibgirliyə görə Voluskada tutulur. 1949-cu ilin noyabrında Voluskadakı SIZO 2 təcridxanasına gətirilib. 1950-ci ildə Saratov məhkəməsinin qərarı ilə 10 il müddətinə azadlıqdan mərhum edilib. Həbsi isə 28 oktyabr 1949-cu ildən hesablanıb. Qazaxıstan məhkəməsi 1951-ci ildə Vasyanı 25 il azadlıqdan mərhum edib. Daha sonra Vasya yenə də Qazaxıstanın məhkəməsi tərəfindən 25 il azadlıqdan mərhum olunub. 1965-ci ildə banditizmə görə 15 il, 1971-ci ildə Sverdlovskda daha 15 il azadlıqdan mərhum edilib. Vasya Brilliant ümumilikdə 30-a yaxın qanuni oğrunu tazlandırıb. O hökum üzrə ona oxunmuş cəzaları heç vaxt axıra qədər çəkməyib. Həyatının 40 ilini həbsxanalarda keçirən Vasya Brilliant 3 dəfə həbsxanadan qaçıb. 1982-ci ildə Azərbaycanlı kriminal avtoritet Bəxtiyar Kərimov Moskva ətrafındakı Vladimir həbsxanasında Vasya Brilliant tərəfindən tazlandırılıb. Vasya Brilliant digər əslən rus olan avtoritetlər kimi ənənəvi oğru qanunlarını müdafiə edərək siyasətə qarışmayıb. Onlar hər şeydə sərt qayda qanunun tərəfdarı idilər. Bu qəbildən olan oğruların ən parlaq siması Vasya Brilliant idi. Vasya çox oğruları tazlandırıb. Tazlandırma bir qayda olaraq həbsxanaların xəstəxanalarında keçirilib. Bəxtiyarı da Vasya tazlandırmışdı. Əsasən sxotkalarda qərar verilirmiş ki, filan türmədə məsələn Vladimir türməsində belə uşaqlar var. Onları tazlandırmaq lazımdır. Tazlandırma mərasimini təşkil etmək üçün kiçik bir cinayət törədib türməyə giriblər. Yaxud da yatdıqları türmədən o birinə pervod alıblar. Vasya Brilliantın qətlində ancaq hökumət maraqlı ola bilərdi. Hökumət Vasya Brilliantı çoxdan aradan götürmək istəyirdi. Çünki əsas ideya verən, yol göstərən o idi. Onu Perimdə, Beylirlibetdə boğub öldürüblər. Beylirlibet xüsusi olaraq kriminal avtoritetləri sındırmaq üçün tikilmişdi. Həmin həbsxana indi də qalır. 70-ci illərdən ta 90-cı illərə kimi özünə Vorzakon deyənləri Beylirlibetdə aparırdılar. Orada onlara işgəncə verirdilər. Tanınmaz hala salırdılar. Vasya bir dəfə müsahibəsində belə bir nümunə göstərir ki, Çində sərçələr taxıl zəmilərini məhv edirmiş. Deyiblər ki, kim nə qədər çox sərçə öldürüb gətirsə, onlara mükafat veriləcək. Hamı da sərçələri qırmağa başlayıb. 2 ildən sonra görüblər ki, taxıl zəmilərini sərçələrdən daha çox çərkələr məhv edir. Təzədən sərçələri taxıl zəmilərinə buraxmağa başlayıblar. Vasya da deyib ki, bəs bizdə Sovet hökuməti dağılandan sonra belə olacaq. Həmin sərçələri, yəni Vorzakonları özünüz axtaracaqsınız. Vasya Brilliantı muzlu qatil boğaraq qətlə yetirib, amma onun ölümü intihar kimi qələmə verilmişdi. Vasya Brilliant oğru dünyasının bütün qayda qanunlarına sidqi ürəkdən riayət edib. Bir dəfə kamera yoldaşlarından kimsə Vasyaya belə bir sualla müraciət edir. Vasya, döşəməni süpürmək parlıdır. Vasyanınsa bu suala cavabı belə olur. Əgər mən uçmağı bacarsaydım, o zaman döşəməni süpürməzdim. Ancaq mən bu döşəmənin üzərində gəzirəmsə, deməli oranı təmiz saxlamalıyam. Hökumət 50-ci illərdən başlayaraq qanuni oğrulara onlarla əməkdaşlıq etməyi təklif edir. İlk növbədə avtoritetləri yola gətirmək üçün yüngül söhbətlər aparılır. Söhbət baş tutmayan zaman isə işgəncəyə əl atılır. Zlatosto Vasyanı elə döyürlər ki, o böyrəklərini tutub yerə yıxılır. Ağzının içinə sarı hərflərlə üstündə nizam intizam və qaydalar siyaksiyası yazılmış qırmızı əski basırlar. Üstünə isə süpürgə qoyurlar. Hətta Vasyanın adından müraciət də yazılmışdı. Hökumət istəyirdi ki, Vasya onların hazırladığı müraciətə imza atsın. Lakin Vasya oğru namusuna sadiq qalaraq
müraciətə qol çəkmir. Vasya üçün oğru əqidəsi müqəddəs olub. Deyilənlərə görə, Vasya əqidəsindən imtina etmiş 3 nəfər avtoriteti öldürüb. 1979-cu ildə Kislovodusda keçirilən sıxotkada qanuni oğrular və Sehovşiklərin arasında razılaşma bağlanır. Əldə olunmuş razılıq əsasında onlar gəlirlərinin 10%-ni cinayətkar birliyə verəcəklərinə söz verirlər. 1982-ci ildə Tiflisdə daha bir vacib görüş keçirilir. Əsas mövzu hökumətlə əlaqə qurub qurmamaq olur. Artıq bu məsələnin vaxtı yetişmişdi və bu fikrin əleyhinə ən hörmətli oğrulardan biri Vasya Birliyan çıxış edir. O köhnə qaydalarla gedərək bildirir ki, hökumətlə heç bir razılıqdan söhbət gedə bilməz. Vasya Brilliant heç nəyə baxmadan, nə adından, nə də klanından imtina edir. Bütün ömrü boyu o bir gün belə hökumətə işləməyib. Ural və Saxalində bir neçə zonun kurasiyasında olub. Ömrünün son illərində Vasyanı kamerada tək saxlayıblar. Həmçinin Vasyanın yeri də gizli saxlanılıb. Demək olar ki, onun kamerasına oğruların yolu qapadılıb. 1986-cı ilin yanvarın 30-unda SSR-nin Daxili İşlər Nazirliyinin mərkəz aparatının işçilərindən biri Vasya ilə görüşür. Lakin görüş bir neçə dəqiqə davam edir. Bu görüşdən sonra isə Vasya çox yaşamır. Çox güman ki, onun muzlu qatil boğub öldürüb. Ölümündən 7 il sonra qazetlər onun sonuncu müsahibəsini dərc edir. Vasya bu müsahibədə dövlətin ünvanına bir sıra ittihamlar səsləndirir. Bütün cinayətləri oğruların ayağına yazmayın. Biz öz oğru həyatımızın təmizlik xaçını daşıyırıq. Bu ad sizin böyük dövlət adlı tövlənizdən təmizdir. Bugün siz bizi ölümə sürükləyirsiniz. Amma unutmayın ki, sabah biz gedəndən sonra ilmə sizin boğazınızda daralacaq. Mən boş yerə tək adamla kamerada yatmıram. Mən hamını bir yerə, sotqaya yığmaq istəyirdim. Bratvalar bilməlidirlər ki, bizi çürümə gözləyir. Bizi bir-birimizlə vuruşdurmaq istəyirlər. Görünür, bu külək qərbdən əsir. Yəqin ki, bizim fikir bildirməyimizdən çəkindikləri üçün birliyimizi dağıtmaq istəyirlər. Vladimirski Centralda Bukovski ilə görüşmüşdüm. O bizləri siyasətə qoşmaq istəyirdi. Deyirdi ki, kriminal ailəm dissentlərə dəstək olsun. Lakin qərb ölkələrindən fərqli olaraq bizim sahibimiz yoxdur. Bizim mövqe onların zövquna uyğun gəlməlidir. Çoxları məhz Vasyanın həyatını bu müsahibədə səsləndirdiyi fikirlərin güdazına getdiyini düşünür. Ola bilsin ki, bəlkə də bu sözlər onun həyatına son qoyub. Bella Lebetdə dəfn etmə ritualı eynidir. Əvvəlcə mərhum dustağın cənazəsi türmənin maşını ilə qəbristanlığa gətirilib, mərhum türmə paltarında olub baş daşının əvəzinə üstündə yalnız məhbusun nömrəsi yazılmış taxta bastırılıb. Taxtanın üzərində nə ad, nə soyad yazılıb. Qəbristanlıqda bütün məzarlar bir-birini təkrarlayır. Ancaq bircə qəbir, Vasya Brilliantın məzarı Memorialla oğru dünyasının müqəddəs ziyarətgahına çevrilib. Крестили меня вором, мать родная называла романом, ах, мамачан, с тех пор кайфую под баланом, вай-вай-вай-вай, мать родная называла романом, ах, мамачан, с тех пор кайфую под баланом. Тише, брат, ради бога, тише, голубы целуются на крыше, голубок голубку обнимает. Мамачан, золотые горы обещает, вай, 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 голубок голубку обнимает, ах, мамачан, золотые горы обещает. Доля, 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 доля. Плесив воровал немало, а потом и заложили гады. И теперь пишу тебе, родная, ах, мамачан, бах, белядыр, долья воровская. Вай, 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 мен сене яздым, моя родная, бах, белядыр, долья воровская. В лагерях мы кубики таскали, от мороза руки замерзали. Мы Козлову уничтожали, ай,
yanacan bize. Tanam sokumda babilali. Vay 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 vay. Tam şimdi